Azərbaycanda fevralın 1-dən məktəblər açılır. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Təhsil Naziri Emin Əmrullayev bugün keçirilən briefingdə deyib ki, 1-4-cü siniflər üzrə əyani təhsil iri şəhərlərdə, o cümlədən Bakı, Sumqayıt və Abşeronda həftədə 3 dəfə, digər bölgələrdə isə həftədə 4-5 dəfə bərpa olunmasına qərar verilib. Yuxarı sinif şagirdlərinin və universitet tələbələrinin isə dərsləri barədə fevralın 1-dən etibarən 2 həftə ərzində qərar veriləcək. Tələbələrə faizsiz təhsil kreditinin veriləcəyini deyən nazir əlavə edib ki, kreditlər iki istiqamətdə olacaq. Onlardan biri sosial kreditlərdir və məhz həmin kreditlər faizsiz olacaq. Təhsil haqqının ləğv edilməsi ilə bağlı isə deyib ki, əgər elə olsa, rəqabət prinsipindən uzaqlaşmış olarıq. Briefingdə təhsil kreditləri üzrə dövlət büdcəsindən ayrılan vəsaitin miqdarı da açıqlanıb. Bunun üçün 80 milyon manat vəsait nəzərdə tutulub.